Salam dostlar, hər vaxtınız xeyir olsun. Bir Xırdalanda tam mərkəzdə, əla bir yerdə, Köhnə Bazarla üzbəüz Prospekt yolunun kənarında 16 mərtəbəli yaşayışlı binanın 15-ci mərtəbəsində ümumi sahəsi 73 kvadrat metrdən ibarət olan 3 otağa düzəlmə və bütün əşyalarla bir yerdə satılan kupça sahəli olan mənzil çəkib sizə təqdim edirəm. Ya Allah, qardaş çək göstər. Geniş qonaq otağı, görünən bütün əşyalar mənzildə qalır. Mənzilimizin polu parketdir, geniş qonaq otağı. Buradan mətbəxə keçid var, zəhmət olmasa mətbəxi göstər, mətbəx mebeli quraşdırılıb, soyuducu, paltar yuyan, kondisioner, televizor, hər bir şey mənzildə qalır. Gəl buradan başlayaq. Bura mənzilimizin giriş hissəsidir. Seyf qapı, burada prixoji mebel yığılır, burada isə uşaqlar üçün nəzərdə tutulmuş belə bir yataq otağı. Həqiqətən yerləşmə ideal bir yerdir. Xırdalanın tam mərkəzi. Sanuzerlər ayrı-ayrıdır, duş kabin ayrılıb, hər iki tərəfdə aksesuarlar quraşdırılıb, yer içində poldur. Burada isə mənzilimizin böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. 3 otağa düzəlmə, tam mərkəzdə yerləşən mənzil kupçası əlində. İlkin qiyməti 125 min manatdır. Yal alıcı, gəl sənə qiymətli endirim eləyəcəm. Sağ olun.